Yevlax Regional Miqrasiya İdarəsinin xidmət ərazisinə aid olan Ağcabədidə sakinlərlə görüş keçirilib. Tədbir çərçivəsində 124 şəxsə səyyar xidmət göstərilib. Dövlət Miqrasiya Xidməti Aparatının və 8 Regional Miqrasiya İdarəsinin Bakıda və Yevlaqda müasir standartlara cavab verən qanunsuz miqrantların saxlanılması mərkəzlərinin fəaliyyəti yüksək səviyyədə təmin olunub. Xidmətin əməkdaşlarının Ağcabədidə sakinlərlə görüşündə bu barədə məlumat verildi. Bildirildi ki, informasiya-kommunikasiya texnologiyalarının yaratdığı imkanlar sayəsində Dövlət Miqrasiya Xidməti tərəfindən 11 xidmət növü üzrə əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin müraciətləri həm də elektron qaydada qəbul edilir. Görüşdə martın 1-də qüvvəyə minən İnzibati Xətalar Məcəlləsinin tələbləri də geniş izah olundu. Tədbir çərçivəsində səyyar xidmət də göstərildi. Bugün keçirilən tədbirdə biz istədiyimiz suallara cavab almışıq. Ən başlıcası elə gözəl xidmətdir ki, bizə artıq əlavə əziyyət, əlavə vaxtımızın itirilməsinə şərait yaradılmır. Dövlət Miqrasiya Xidmətinin vətəndaşlarımıza hal-hazırda göstərdiyi bu xidmət Respublika Prezidentinin xalqımıza, vətəndaşlarımıza olan qayğısının bir bariz nümunəsidir. Məhz buna görə də bütün vətəndaşlar adından, öz adından Cənab Prezidentə öz dərin təşəkkürümüzü bildiririk. Səyyar xidmətin imkanlarından ümumilikdə 124 şəxs istifadə etdi. Bəhruz Niftəliyev, Xəbərlər.